Aziz şagirdler, bugün sizlere ismin halları bölmesindeki testlerin devamını izah edeceğim. Sizler için geçen videoda 1-48 arası testleri izah edelim. Bugün ise 49'dan 89'a kadar testleri. Birinci sual, 49. sualda yine possessive case, yeri aldı olan cümleleri tapmalıyıq. Birinci cümlədə apostrofes görürük, amma there sözünə apostrofes artırılıbsa, bu there is ifadəsinin, yəni there is ifadəsinin qısa formasıdır. Ona görə də yəli deyil. İkinci cümlədə Mr. Spencer sözünə apostrofes artırılıbdır, amma sonra isim yoxdur, zərf və fail birləşməsi gəlib, sözlər gəlibdir, zərf və fail gəlib. Deməli, has already read, bitmiş zamanda, has-in qısa formasıdır. Üçüncü cümlədə nick apostrofes yenə yəli al deyil, çünki sonra isim yoxdur, just phone. Deməli, nick has just phone. Zərf və fail işlənib, yəli sayılmır. Amma üçüncü cümlədə a moment silence, bir anlıq sakitlik doğrudur. Beşinci cümlədə isə tomorrow's, sonra meeting gəlibdir, sabahın iclası doğrudur. Doğru cavab A variantı, 4-5. 50-ci sualda birinci cümlədə driving işlənib apostrofes artırılmış isimdən sonra, deməli onda is driving-dir, səhvdir. 2-də max apostrofesdən sonra got işlənib, deməli has got-dur. 3-cü cümlədə apostrofesdən sonra görürük isim işlənib, dogs sözü, the host's dogs, düzdür. 4-cü cümlədə apostrofesdən sonra zərf işlənib, yenə is here. Deməkdir. Beşinci cümlədə isə postman's, paçtalyonun little son, balaca oğlu. Bəzən şagirdlər soruşurlar ki, bəs apostrofesdən sonra isim gəlməli idi. Nə üçün sifət gəlibdir? Bildiyimiz kimi sifət isim birləşməsi gördükdə biz ismə baxmalıyıq. Çünki birləşmələrdə əsas tərəf axırıncı tərəfdir. Little son deyəndə də burada əslində postalyonun balaca oğlundan söhbət gedir. Postalyonun oğlu. Doğru cavab 3. 5B variantı. 51-ci sualda birinci cümlədə apostrofesdən sonra isim yoxdur, əvəzliyi gəlib. Is my elder sister? İkinci cümlədə yenə apostrofesdən sonra very difficult, isim yoxdur. Deməli, is very difficult ifadəsidir. Üçüncü cümlədə, keçən videoda da demişdim, at the baker's, at the butcher's, at the chemist's, at the greengrocers, yəni belə ifadələr yəli-yəli hesab edilir, yer zərfliyi funksiyasında işlənib, doğrudur. Dördüncü cümlədə bir günlük, sonra apostrofesdən sonra work isim gəlir, bir günlük iş doğrudur. 3-4, beşinci cümlədə isə apostrofesdən sonra taken fail gəlib, deməli has taken-dır, yəli-yəli deyil, doğru cavab isə. 52-ci sualda birinci cümlədə apostrofesdən sonra meeting, iclas sözü gəlibdir, doğrudur, müəllimlərin iclası. 2-də men sözünü es artıra bilməli, səhvdir. 3-cüdə hands, əllər sözü. Rita və Cindy-nin hərəsinin ayrı-ayrı əlləri var, ikisinə də apostrofes artırılmalı idi, səhvdir. 3-cü cümlə, yəni chemist sözü, əczacı, əczaxana yəli-yəli hesab edilir, doğrudur, 1-4. 5-də də at the Smith, Smith-lərdə yer zərfi funksiyasında işlənibdir, doğrudur. Deməli, apostrofes əlavə edilmiş, soyad olduqda isə z ilə verildiyi də s apostrof əlavə edilmiş sözlər əsasən cümlənin sonlarında isimsiz işlənirsə və yer zərfli funksiyasındadırsa, onu yəli-yəli götürürük. Doğru cavab 1-4-5 y variantı. 53-cü sualda birinci cümlədə men sözünə heç vaxt s artıra bilmərik, səhvdir. 2 doğrudur. Mənim valideynlərimin, sonra isim gəlib. Country cottage, kənd evləri, kənd evi doğrudur ki. 3-də gözlər sözü, hər insan ayrı-ayrı olur gözləri. Rachel sözünə də apostrofes artırmalıydı, buna görə də səhvdir. 4-cü cümlə düzdür. At the whites, white-larda. Yer zərfli, 5-ci cümlədə the green grocers, yenə doğrudur. Yer zərfli funksiyasında. Deməli, cavab oldu 2, 4, 5, S variantı. 54-cü sualda. Birinci cümlədə apostrofesdən sonra yenə isim gəlməyib. Learned, deməli, has perfectly learned. Has-in qısa formasıdır, səhvdir. İkinci cümlə doğrudur. Jack-in və Fred-in gözləri. Hərəsinin ayrı-ayrı gözləri var. Hər ikisinin apostrofesi artırılıb. Üçüncü cümlədə
At her granny's, nənəsi gildə cümlənin sonunda isimsiz işlənsə də yer zərfliydi deyə doğrudur. Dördüncü cümlədə a good night's sleep, apostrofesdən sonra sleep, yuxu isim gəlibdir, doğrudur. 2, 3, 4, B variantı. Beşinci cümlədə isə apostrofesdən sonra sifət gəlib, sonra isim yoxdur, deməli is similar. 55-ci cümlə. Apostrofesdən sonra isim axtarmalıyıq. Yəni, yəlikdən sonra isim. Birinci cümlədə isim gəlməyib. Given, fail gəlib. Deməli, has given-dir. İkinci cümlədə walking, deməli, is walking-dir. Üçüncü cümlədə got, deməli, has got-dur. Y variantında going, deməli, is going-dir. Amma D variantı doğrudur. The Smith, Smith-lərin Z olduğuna görə soyad cəmlənib. Sonra da isim gəlib, Smith-lərin evi. D. 56-cı cümlə. Test. Birinci cümlədə soyaddan əvvəl D artikli olduqda cəmlənməliydi, S apostrof olmalıydı, səhvdir. İki düzdür, yəni cümlənin sonlarında işlənibdir, dayısı və yaxud xalası gildə doğrudur. Üçüncü cümlədə children S artırıla bilməz, səhvdir. Dördüncü ifadədə doğrudur, Bobun və yaxud dostunun saçı, saç, Bobun və dostunun saçı, saç sözü sayılmadığına görə təkdədir. Saç da hər insanda ayrı-ayrı olduğuna görə hər kisinin apostrofesi artırılıb, doğrudur. Beşinci cümlədə isə the tourist guide's explanation, apostrofesindən sonra isim gəlibdir. Explanation sözünün tərcüməsini bilməsiniz belə, izah deməkdir. Axırındakı şın şəkilçisindən bilə bilərik ki, bu isimdir. Deməli, doğru cavab 2, 4, 5, B variantı. 57-ci sual. Birinci cümlədə Kate'in və Benjamin'in mənzilləri doğrudur. İkinci cümlədə qaraj nə Jane'indir, nə də Pam'in doğrudur. Üçüncü cümlədə soyaddan əvvəl D gəldiyi də cəmlənməliydi, səhvdir. Dördüncü cümlədə D sözünü isə artıra bilməliyik, səhvdir. Beşinci cümlədə isə three, sayıdır, üçdür. Üçdən sonra isə isim cəm gəlməlidir, with təklədir, səhvdir. Doğru cavab 1, 2, Y variant. 58-ci sual. Jeremy's and his brother's hair. Doğrudur. Jeremy'nin və qardaşının saçı. Saç hər insanda ayrı-ayrıdır deyə hər kisinin apostrofesi artırılıb. Bəs o zaman hair sözü niyə təkdədir? Çünki sayılmır. Yəni, hair-in yerinə hand olsaydı, əl sözü olsaydı, cəmdə olacaqdı. Amma hair sayılmır deyə təkdədir. Amma bu o demək deyil ki, ifadə səhvdir. Jeremy'nin və qardaşının saçları doğrudur. İkinci cümlədə mena es artıra bilməliyik səhvdir. Üçüncü yenə doğrudur, valideynlərin və onların uşaqlarının yataq otaqları doğrudur. Dördüncü cümlədə soyaddan əvvəl D işləndiyi də S apostrof olmalıydı. Beşinci ifadədə the shop assistants cəmdədir və S-dən sonra apostrof artırılıb. Kindness də isimdir, mehribanlığı, satıcıların mehribanlığı, bütün müştəriləri razı saldı. Doğru cavab 1. 3, 5 avaliyondur. 59-cu sual. Birinci ifadə doğrudur. Jane'in və qardaşının saçı, hərəsinin ayrı-ayrı saçı olduğuna görə ikisində də apostrofesi artırılıb. İkinci ifadədə soyadlardan əvvəl Z olanda S apostrof olmalıydı, səhvdir. Üçüncü cümlədə children sözünə S artırıblar, səhvdir. Dördüncü cümlə doğrudur. Kişilərin və yaxud qadınların hər ikisinə apostrofesi artırılıb, düzgün artırılıb, yəlib. Beşinci cümlədə isə quşların və həşəratların yuvaları doğrudur. Cəm isimlərdir. Cəm S-lə cəmlənən isimlərə S-dən sonra sadəcə apostrof artırmaqla yəliyal düzəldirik. Deməli, doğru cavab 1, 3, 1, 3 yox. 3-də children-i artırmışlar. 1, 4, 5, Y variant. 60-cı sual maraqlı sualdır. Şagirdlər üçün çətin sual hesab edilir. Birinci cümlədə apostrofesdən sonra xəbər gəlibdir, deməli has changed. İkincidə yenə xəbər gəlib, has reduced. Üçüncü cümlədə apostrofesdən sonra left gəlib, has left-dir. Amma biz ikinci apostrofesə görə cümləni düzgün götürürük. Çünki bacısının pulqabı, sonra isim gəlib, 3 doğrudur. Dörddə John'un davranışı doğrudur, 3-4. Beşdə isə ifadədir. Baxın, yazıçının novel, romanı. Hansı romanı? Yeni. Yəni, ortaya sifətin daxil olması sizi alladmasın ki, apostrofesdən sonra isim yoxdur. Sifət isim ola bilər, say isim ola bilər. Bu zaman belə ifadələrdə biz yerli götürürük. Yazısının yeni romanı. Doğru cavab
3, Bacının Pul Qapısı, 4, Conun Davranışı, 5, Yazıçının Yeni Romanı, C variantı. 61-ci sual, birinci ifadə yenə doğrudur, cümlə doğrudur. Disdən sonra tək isim gələr, atis təklədir, təklər apostrofesilə düzəlir, sonra da isim gəlib, hər şey qaydasındadır. Bu, rəssamın şəkilləri. Amma ikinci cümlədə apostrofesdən sonra fail gəlibdir, halbuki isim gəlməli deyəli olması üçün, deməli, has exhibit etdi. Üçüncü cümlədə yenə apostrofesdən sonra given gəlib, deməli, has given-dir. Dördüncü cümlədə apostrofesdən sonra left gəlib, has left-dir. Amma biz ikinci apostrofesə görə doctor's prescription, həkimin resepti isim gəlib, doğrudur. Beşinci cümlədə də rəssamın paintings, əsərləri. Doğru cavab oldu 1, 4, 5, D variantı. 62-ci sual. Bir doğrudur, my son's friends, mənim oğlumun dostları. 2, sonda işlənib, yer zərfli funksiyasında, at my friends, mənim dostum gildə. 3-də, this-dən sonra cəm olar, students cəmdədir. Sonra da isim gəlib, bu tələbələrin işi doğrudur. 1, 2, 3, D variantı. 4 ilə 5 niyə səhvdir? Çünki 4-də apostrofesdən sonra fail gəlib, deməli has worked-dür. 5-də də swept, süpürmək sözü gəlib, deməli has swept-dür. 63-cü sual. Birinci ifadə doğrudur. A few-dan sonra jam isim gələr, weeks jam-dədir. Sonra da yəlidən sonra holiday var, doğrudur. Bir neçə günlük tətil. İkinci ifadədə cümlədə D-yə S artırıblar səhvdir. Üçüncü də doğrudur. Two-dan sonra cəm olar, hours cəmlənibdir və sonra da ismi də var. 2 saatlıq iş. Doğru cavab 1, 3, C variantı. Dördüncü niyə səhvdir? Çünki soyaddan əvvəl Z olduqda S apostrof olmalı idi. 64-cü sual. Birinci cümlə səhvdir. İki cür səhv fikirləşə bilərik bu sualı. Ya baxmalıyıq ki, Mr. Green təkdədir. Əgər Mr. Green təkilədirsə, deməli, bir atadan söhbət gedir. O zaman Nick'in və Mike'in ataları eyni adamdır. Eyni olduqda isə biz yalnız Mike apostrofesi artırmalıydı. Və yaxud siz ola bilər testi bu hissədən görə bilərsiniz. Nick'ə də və Mike'ə də apostrofesi artırıblarsa, onların ataları onda fərqli olmalıydı. Fazla sözü cəmdə olmalıydı. Əvvəldə iki ata verilməliydi. Yəni, bir hər tərəfli səhv. İki doğrudur. Apostrofesdən sonra isim gəlib. Jack'in xəstəliyi. 3-də arriving fail gəlib, deməli, is-dir. 4-də axırıncıya görə to the bakers, belə ifadələri biz yəliyəl götürürük. Əvvəlki testlərdə də qeyd eləmişəm, yer zərfli funksiyasında işlənir. 2, 4, 5-ci də də bu qadınların saçı isim var, doğrudur. 65-də, 1-ci cümlədə Peter'in sifət isim birləşməsi gəlib. Peter'in gec gəlməyi, gec gəlişi, yəni gəliş sözü var, yəlidir. İkinci cümlədə onun qızının name, adı doğrudur. Üçüncü də been olanda apostrofesdən sonra heç vaxt yəli deyil, çünki has been-dir. Dördüncü də bir sözün artiklindən sonra, yəni e-artiklı bir deməkdir, tək isim gəlməlidir, months təkdədir, bir aylıq tətil doğrudur. Doğru cavab 1, 2, 4, D variantı. 5 niyə səhvdir? Çünki apostrofesdən sonra fail işlənib, deməli has deyildir. 66-cı sual. Birinci cümlə, Nick'in və Sam'in xarakterləri doğrudur. Hərəsinin ayrı-ayrı xarakteri var. İkisində də apostrofes artırılıb. Xarakterdə sayılan isim olduğuna görə cəmlənib. İki də soyaddan əvvəl Z işləndiyi də S apostrof olmalıydı. Üç doğrudur. 40, 40 sözündən sonra isim cəmdə olar. Years cəmdədir. S-dən sonra apostrof var. Sonra da isim gəlib. 40 illik təcrübə. Dörd niyə səhvdir? Çünki birinci də which day, sonra xəbər gəlib, is celebrated. Women-ə də S artıra bilməri. Doğru cavab 1, 3, B. 67-ci sual. Birinci cümlədə flood, daşqın. Apostrofesdən sonra isim yoxdur, deməli səhvdir. İkinci ifadə doğrudur. Pete və Mary'nin anası, kişinin anası eynidir. Ona görə də yalnız Mary apostrofesi artırılıb. Üçüncü cümlədə apostrofesdən sonra baxırıq sifət. Amma elə testi səhv hesab eləmirik. Baxmalıyıq ki, sifətdən sonra isim var. Var. Mənim qardaşımın sevimli futbol komandası. Yəni, sifət isim olanda da biz yəli kimi götürə bilərik. Çünki əsas tərəf burada isimdir. Dördüncü cümlədə apostrofesdən sonra different sifət gəlibdir. Sonra isim yoxdur. Deməli, is-dir. Beşinci cümlədə də keçən gecənin storm, tufanı isim gəldiyinə görə yəli aldı. Deməli, doğru cavab oldu 2, 3, 5, D variantı.
68-ci sualda birdə three-dən sonra cəm olar A və sözü də cəmlənibdir. Düzdür, sonra da isim var, 3 saatlıq gəzinti. İkinci cümlədə doğrudur. Ted və Jack'in otağı, hər ikisinin otağı eynidir deməli. Jack apostrofesi artırıblar. Üçüncü cümlədə nurse sözü cəmlənib, özü S-lə cəmlənib. Sonra təzədən apostrofesi artırılıbdır. Bu səhvdir. Çünki əgər isim S-lə cəmlənirsə, S-dən sonra sadəcə apostrof kifayət idi ki, onun yəli yal olması üçün. Dördüncü cümlə soyaddan əvvəl D işləndiyi də cəmlənməli idi, S apostrof olmalı idi. Beş də doğrudur. Sandra'nın və Jack'in gözləri, hərəsinin ayrı-ayrı gözü var. İkisinə də apostrofes artırılıb, gözlər sözü də cəmdədir. Doğru cavab 1, 2, 5 D variantı. 69-cu sual. Birinci cümlədə The dancer's first appearance, a performance doğrudur. Yəlikdən sonra say, bu hələ demək, o demək deyil ki, səhvdir. Bir baxaq görə saydan sonra isim var, görürük isim var. Rəqqasların ilk çıxışları. İsim olduğuna görə yəlikdir, doğrudur. 2 də doğrudur, yesterday's flight, dünənin uçuşu. 3 səhvdir, soyaddan əvvəlcə gəldiyi də S apostrof olmalı idi. 4-də F-ü ilə cəm olan minit təkdədir. 5 isə doğrudur, alimlərin 100-cü, sonra baxaq görə isim var, bəli var, il dönümü, alimin 100-cü il dönümü doğrudur. 1, 2, 5-dir. 70-ci sualda, birinci cümlə. Şagirdlər çox vaxt birinci cümləni səhv götürürlər. Deyirlər ki, apostrofesdən sonra isim yoxdur. İsim olmasa da, bu birləşmə ola bilər də. Baxaq, müğənnilərin birinci ictimai appearance, ifaları, çıxışları, deməli isim var. Deməli, yəli aldı. Biz bəzən şagird çətinliyi çəkəndə, söz ehtiyatı az olanda deyirik ki, bax, görəndə ki, cümlədə was varsa, bir cümlədə iki xəbər olmaz. Deməli, apostrofesin orada iz olmaq şansı yoxdur. Yəni, bir cümlədə was varsa, xəbər varsa, deməli, apostrofes çox böyük ehtimalla yəli aldı. Birinci doğrudur, belə də yanaşa bilərsiniz. İkinci cümlədə children artırmaq olmaz. Üçüncü doğrudur, mənim oğlumun məktəbi, sonra isim var. Dördüncü day few-dan sonra cəm olar day səhvdədir, day təkdədir, ona görə də səhvdir. Beşdə isə bugünün iclası, sonra isim gəlib tamamilə doğrudur. 1, 3, 5 S variantı. 71-ci sual. Yenə yəli hal cümlənin sonunda isimsiz işlənib, zaman zərfliyi funksiyasında, Mary Gildə və yaxud Jack Gildə doğrudur. İki də women-ə S artırmaq olmaz. Üçdə saç, hər insanın ayrı-ayrı saçı olduğuna görə hər ikisinin apostrofesi artırılır. Barbaranın və anasının saçları doğrudur. Dördüncü cümlədə Smithlər soyad Z ilə işləndiyi də cəmlənməlidir. Burada isə təkdədir, səhvdir. Beş isə doğrudur. Əsgərin qəhrəman cəsur hərəkəti. Sonra hərəkət isim olduğuna görə doğrudur. Deməli, 1, 3 və 5 D variantı. 72-ci sual, birinci cümlədə it sözü yəli olmasa da, biz ikinci apostrofesə də baxmalıyıq hər ehtimal, amma görürük ki, ten sözü var qarşısında, tendən sonra cəm olmalıdır, minit isə təkdir, bir səhv. İkidə, the blacks, soyaddan əvvəl the article gəldiyi də black cəmlənməli idi, səhvdir. Üçüncü doğrudur, zosla cəm olar, men sözü cəmdə, yəli də doğrudur, bu kişilərin məsləhəti. Niyə vozdur? Artıq xəbər burada məsləhətdə görə voz olub. 3 doğrudur. 4-də Mr. Smith'in oğlu doğrudur. 5-də isə Bakının bulvarı doğrudur. 3, 4, 5 D variantı. 73-cü sualda. A variantında soyaddan əvvəl D artıqlı işləndiyi də cəmlənmə. Bu söhbəti bəzən şagirdlər elə bilirlər, bu bütün isimlərə aiddir. Xeyr, yalnız soyadlardan söhbət gedir. Soyadın qarşısında Z olanda o S apostrof, yəni cəmlənib sonra apostrof olmalıydı, səhvdir. İki də children S artıra bilməliyik, səhvdir. Geçək C variantına. C variantında Jacqueline və Mary, hər ikisini apostrofes artırmışıqsa, onda onların evləri ayrı-ayrıdır. Ayrı-ayrıdırsa, deməli, iki ev olmalıdır ən azı. Ev sözü isə burada təkdədir, səhvdir. Y variantında da T-dan sonra cəmsim gəlməlidir, mans təkdədir, səhvdir. D variantı doğrudur. Bu, ya benim, ya da Tom'un
səhvidir. İkisindən birinin səhvidir. Bilmirik hansının səhvidir. Hər ikisinə apostrof S artırılır. Bəzən şagirdlər soruşur ki, axı hər ikisinə apostrof S artıranda fold sözü cəmlənməli idi. Bu yalnız end olduğu halda baş verə bilər. Yəni B-nin səhvləri ayrı, Tom-un səhvləri ayrı, hər ikisinin səhvi nəzərdə tutulduqda səhv sözü cəmlənir. Amma burada bir səhv var ortada. Ortada bir xəta var. Kimsə pəncərəni sındırıb, bir xəta. Və biz də fikirləşir ki, bu ya B-nin xətasıdır, ya da Tom-un, yəni ikisindən birinin xətasıdır. Hər ikisini apostrofiyə artırırıq, amma isim təkdə olur, çünki bir xətadan söhbət gedir. 74-cü sual. Ona görə də 73-də D variantı olur. 74-cü sual, B-minə S artırmaq olmaz. 2-də soyaddan əvvəl D işləndiyi də cəmlənməli idi, səhvdir. 3, yəni doğrudur, bu çətir nə ənindir? Nə də ki, Jane'indir, tamamilə doğrudur. Dördüncü cümlə, at Mike's, Mike cildə doğrudur. Beşincidə də, at the hairdressers, bərbərdə və gözəllik salonunda doğrudur. 3, 4, 5. 75-ci sual. Children sözünün apostrofes, sonra isim gəlib, uşaqların hüququ doğrudur. 2-də apostrofesindən sonra isim yox, often invited gəlibdir, deməli is often invited, məhsul növdür. Üçüncü cümlədə got gəlib, deməli has gotdur. Dördüncü cümlə yenə cümlənin sonunda işlənib. Bu baker, butcher, chemist, hairdresser kimi sözlər, yuxarıdakı testlərdə də qeyd elədim. Cümlənin sonlarında yer zərfli funksiyasını işlənə bilirlər, özlərindən sonra isim olmur. Əslində isim orada düşüb də, apostrofesdən sonra place, shop, nəsə belə bir office söz olur, o sözü biz vermirik. Amma yəli-yəli götürürük. Beşinci ifadə isə ona, cümləsi ona görə səhvdir ki, günəş təkdir, tək kimlər isə S-nə yox, apostrof S-nə düzəlməli idi. Doğru cavab 1 və 4 Y. 76-cı sual. Qadınların təklifləri doğrudur. Dayımın sonra isim yoxdur. Deməli, onda dayı is successful, uğurludur, is-in qısa formasıdır. 3 dentist, yenə o baker kimi cümlənin sonunda işlənibdir. Yer zərfli funksiyasında və yəli idi. 4-cü də got gəlib səhvdir, has got olmalı idi. 5-ci də isə the earth, yer kürəsi sözü təkdə olduğuna görə apostrof s-dən olmalı idi. Doğru cavab 1 və 3-də. Həm 75, həm 76-cı suallar 2018-ci ilin ikinci qrup qəbul imtihanındandır. 77-ci sual. Maraqlı sualdır. Mənə S artırmaq olmaz. B-də D-dən sonra cəm gələr, amma mən sözü təkdədir. S doğrudur, soyaddan əvvəlcə və cəmlənib. D-də soyaddan əvvəlcə gələndə cəm olmalı idi. S apostrof, Y-də isə that sözündən sonra, that əvəzliyindən sonra isim təkdə olar. Mən isə cəmlədi, səhvdir. Doğru cavab S. S variantı ilə bağlı bəzən şagirdlər sual verir ki, axı, bura onlar cəmdədir, maşın niyə təkdədir? Tam normal bir şeydir. Bir maşını olan ailələri fikirləşə bilərik. Ailənin dörd üzvü var. Bax ki, ana Brown, ata Brown, oğul və qız Brown və ailənin bir maşını ola bilər. Yəni, Brownların maşını. Həmçin cəmdə də ola bilər. İki maşınları olsaydı cəm. Yəni, o ismin tək cəm olmağını məsələyə dəxli yoxdur. S. 78-ci sual. Belə bir sual yuxarıda da var idi. Xanım Brown. Deməli, bir nəfərdən söhbət gedirsə, bir bacı. O zaman Marilyn və Sharon ikisinə də apostrofes artırmamalı idi. Yalnız Sharon apostrofes artırmalı idi. Çünki bir bacı var. İkinci cümlədə walking is walking-dir. Səhvdir. Üç doğrudur Tom-un gəlişi. Dörddə to his neighbors, qonşusu gilə. Yəni, əslində house sözü var axırda. O düşübdür. Biz də Azərbaycan dilində də deyəndə deyirəm, mən qonşudayam, mən qonşuya getdim. Demirik, mən qonşunun evinə getdim, mən qonşunun evindəyəm. Qonşudayam. Niyə zəfli funksiyasında işlənibdir? Baker sözü kimi doğrudur. 3, 4. 5-də də FU-dən sonra cəm olar. Minute sözü cəmdədir, doğrudur. 3, 4, 5, B. 79-cu sual. Zos-dan cəm isim gələr, scientist təkdədir, səhvdir. This-lə cəm gələr, children cəmdə və kökdən cəmləndiyi üçün yəli apostrof S-dən düzəlib, doğrudur. Üstdə zosla cəm, people, cəmaat mənasında cəmdədir və apostrof S-dən düzəlib, doğrudur.
Dördüncü cümlədə this-lə cəm, doctors cəmdədir və s-dən sonra apostrof artırılıb, doğrudur. Deməli, 3, 4, 5 A variantı. 5 isə ona görə səhvdir ki, this-dən sonra tək isim gələr, representative isə cəmdədir. 80-ci sual. Birinci cümlə doğrudur. His father's, onun atasının sudden call, qəfil zəngi. Zəng, sifət isim olanda ismə baxırıq, doğrudur. İkinci cümlədə onun qardaşının name, adı. Name artırılan apostrofes is-dir. Amma brother artırılan apostrofes özündən sonra isim gəlib deyil, yəli idi. Üçdə got, has got-dur. Dörd doğrudur. F-U-dan sonra cəm olar. Weeks cəmdədir və S-dən sonra apostrof artırılıb. Bir neçə həftəli istirahət. Beşdə isə he apostrofes artırılıb da o heç vaxt yəli yəli ola bilməz. He is washing. Doğru cavab 1, 2, 4, C variantı. 81-ci sual. Birinci cümlədə birinci apostrofes has olsa da, çünki fail gəlibdir. Biz ikinci apostrofesə də baxmalıyıq. Amma many-dən sonra isim cəmdə olar, yer sözü isə təkdədir, deməli səhv. İkinci cümlə doğrudur. For Mike's cümlənin sonlarında işlənib və ifadə doğrudur. Çünki burada apostrofesdən sonra əslində not sözləri işlənməli idi. Mən öz qeydlərimi evdə unutmuşam. Ona görə də Mike'ınkiları, yəni Mike'ın qeydlərini istəməli idim. İki dəfə qeyd sözü işlənməsin deyə qeyd sözünü silmişik və Mike sözü bu halda da yəli sayılır. Üçüncü cümlədə əgər həm Pete, həm Mary apostrofesi artırıblarsa, onların anaları olmalıydı, cəmdə olmalıydı, səhvdir. Dördüncü cümlədə isə bugünün today's traditions. Bugünün ənənələri doğrudur. Birinci apostrofes has olsa da, ikinci apostrofesi yəli idi və bizdə də şərtdə soruşurdu ki, yəli hal olan cümləni seçin. Dördüncü cümlədə də yəli yəl var. Doğru cavab olur. 2, 4. B variantı. 82-ci sual. Come, fail gəlib, deməli, has come-dır. Amma, bu demək deyil cümləni silməli. Bir cümləni axıracanı oxuyuruq ki, axırda amma bir dənə də S apostrof var, yəli oxşuyur, baxaq görək sonra isim var. Qonaqların böyük təcrübə, aha, sifət isim olanda biz ismə baxırıq və yəli götürürük. İkincidə Mr. təkdir, amma Jacksonlar cəmlənib. Mr. deyirsə cənab, bir nəfər olmalıydı, apostrofes olmalıydı, səhvdir. Üçdə göz, Sam və Molly'in hərəsinin ayrı-ayrı gözləri olduğuna görə hər ikisinin apostrofes artırılmalıydı, səhvdir. Dördüncüdə birinci apostrofes is olsa da, çünki sonra sifət gəlib, axırdakı ifadəyə sözə görə biz yəli götürürük. The Browns, Brownların. Bəs niyə isim yoxdur? Çünki söhbət yenə lifestyle-dan gedir. Bizim həyat tərzimiz Brownlarınkindən fərqlidir. Yəni, Brownların həyat tərzindən. İki dəfə lifestyle sözünü işlətməmək üçün Brownlardan sonra onu siliblər, amma ifadə yenə də doğrudur, yəli aldı. Deməli, oldu cavabımız 1, qonaqların böyük təcrübü və 4-cü Brownların E variantı. 83-cü sual, birinci cümlədə Nick apostrofesindən sonra fail gəlib has bought-dur, amma cümlənin axırında at the chemist veriblər, əczaxanada, zaman zərfliyi funksiyasında, cümlənin sonlarında isimsiz işlənsə də doğrudur. İkincidə left gəlib has left-dir, üçüncüdə letter artırılan apostrofes əslində let us ifadəsidir. Amma cümlənin sonlarında yenə near the butchers, ət satılan yerdə apostrofes cümlənin sonlarında isimsiz olsa da yəli deməli zaman yezəfli funksiyasında işləndiyinə görə yəli aldı. Yəni 1 ilə 3 eyni məsələyə görə doğru oldu. Dördüncü cümlədə deməli, visit sözü həm isim kimi işlənə bilər, həm fail kimi. İki cür yanaşa bilərik bu sual. Ya baxırıq cümlədə was varsa, fail varsa, deməli, visit fail deyil. Çünki bir cümlədə iki xəbər ola bilməz. Sadə cümlədə bir xəbər olmalıdır. Was da 100% xəbərdirsə, deməli, visit isimdir. Deməli, o zaman Norman'ın gəlişi, yaxud gedişi, Afinaya gedişi, baş çəkməyi isimdir. Ya da fikirləşirik ki, əgər apostrofes has olsaydı, is olsaydı, ondan sonra visit gələ bilməzdi. Visited, visiting, belə olmalıydı. Deməli, visit sözü 100% isimdir. Normanın Afinaya gəlişi tamamilə gözlənilməz idi. Doğrudur.
5-də isə apostrof s-dən sonra ing fail gəlibdi. Deməli is knitting. Nənə mənim üçün şərf toxuyur. Doğru cavab oldu 4 normanın gəlişi və 3 ədəd satılan yerdə və 1 ədədxanada. 1 3 4 y. 84-cü sual. Birinci cümlədə let sözü yəli olmasa da, axırda bizim çevrilmə müəllimin mesajı. Müəllimin mesajına görə yəli idi. İkinci də Mike'ın cavabı yəli idi. Üçüncü də left failed, has left. Dördüncü də preparing failed, is preparing-di. Beşinci də isə Ben'in mama deməyi. Deməli, fikirləşmirik ki, burada failed, is saying-di. Əgər biz fikirləşsək ki, apostrof is saying-di, Ben mama deyir. Onda surprise, axı bizim cümləmizdə xəbər var. Valideynlərini təcrübləndirdi. Sadə cümlədə də bir xəbər olar. Əgər surprise sözü xəbərdirsə, ikinci xəbər ola bilməz. Deməli, o ikinci nəsə yəli aldı. Benin mama deməyi. Doğru cavab oldu. 1. Müəllimin mesajı. 2. Mike'ın cavabı. Və 5. Benin mami deməyi. B variantı. 85-ci sual. Jane'in cavabı Nick'in mesajına doğrudur. Hər iki apostrof s-dən sonra isim var. İkinci cümlədə coming, is coming-dir. Üçüncü cümlədə Carol'ın gəlişi doğrudur. Dördüncü cümlədə going, deməli is going-dir. Beşinci cümlədə isə 5 günlük, 5-dən sonra isim cəmlənib, s-dən sonra apostrof, 5 günlük trip, səyahət onları sakitləşdirdi, rahatlaşdırdı. Yəli idi. 1 3 və 5 A variantı. 86-cı sual. Birinci cümlədə E artiklindən sonra isim təkid olmalıdır. Minutes cəmlədir, səhvdir. İkinci cümlədə birinci ifadə is my olsa da, ikinciyə görə my friend's first day. Dostumun ilk günü. Sonra gün isim olduğuna görə, yəni say isim gələndə biz baxırıq ki, bu ifadədir. İfadələrdə əsas tərəf sonuncu tərəfdir, yəni day sözüdür. Dostumun birinci günü doğrudur. Üstdə Ted və Molly'nin toyu, toy mərasimi. Yalnız Molly apostrofes artırıblarsa, deməli, bir-birləri ilə ailə qururlar. İkisinin toyu eynidir və cümlə yəli aldadır. Doğrudur. Dördüncüdə isə Mr. deyirsə, deməli, bir nəfərdir, amma Smith cəmlənib. Soyadlar yalnız qarşısında Z olduqda cəmlənə bilər. Z yoxdursa təkdə olmalıydı, səhv. Doğru cavab A, 2, 3. 87-ci sualda. Birinci cümlədə, the chemist shop, və təkcə chemist olsaydı da doğru olacaqdı, yer zərfliyi funksiyasında, amma sonra isim varsa 100% doğrudur. İkinci cümlədə ümumiyyətlə yəliyal yoxdur. Üçüncü cümlədə, the man's eyes, kişinin gözləri doğrudur. Üçüncü cümlədə, Alice's train, Alice'in qatarı doğrudur. Dördüncü cümlədə isə apostrofesindən sonra isim gəlməyib, spoil, çorlama, xəbər gəlib, deməli, has spoiled-dır. Apostrof s-dən sonra isim olan 1, 3 və 4-ü A variantını doğru cavab kimi götürürük. 88-ci sualda, son iki sualımız qaldı. Birinci cümlədə, the actor's popularity, popularity isimli aktyorun məşhurluğu doğrudur. İkinci cümlədə apostrof s-dən sonra won, qalib gəlmək, fail gəlib, səhvdir. Üçüncü cümlədə, the world's mail, dünyanın maili, post sistemi doğrudur. Niyə orada A işlənibdir? Are quarters sözünə görə, yəni 4-də 3 sözünə görə cəmdədir. Dördüncü cümlədə Commander-in-Chief's order, Ali Başkomandanın əmri doğrudur. Amma 5-ci cümlədə apostrof s-dən sonra ordered xəbər gəlib. Deməli, has ordered-dir, səhvdir. Doğru cavab 1, apostrof s-dən sonra isim 3, və 4 Y variantı. Və 89-cu sual. Belə sual olmuşdu yuxarıda da iki testdə. Mr. Taylor, əgər bir nəfərdirsə, söhbət bir atadan gedirsə, biz həm Rose, həm də Sandra'ya apostrofes artıra bilmərik. Yalnız sonuncu ismə, yəni Sandra'ya apostrofes artırmalıydıq. Səhvdir. İki amma doğrudur. Baxın, Mary. Bir anadan söhbət gedir, ona görə də Thomas və Roger'dən yalnız sonuncu apostrofes artırılıb, anaları eynidir, doğrudur. Üçdə apostrofesdən sonra isim gəlib, gəliş, Diana'nın gəlişi doğrudur. Dörddə Mr.
təkcə tələb eləyir, təkcədir, sonra da isim gəlibdir, doğrudur, deməli, cənab Brown'un metodları. Beşdə isə apostrofesdən sonra complaining, fail gəlib, deməli, is complaining'dir. Doğru cavab oldu 2, Thomas və Roger'in anası, 3, Diana'nın gəlişi və 4, Mr. Brown'un metodları. 2, 3, 4, C variantı.